Azerbaycan'ın güneybatısında bulunan Karabağ bölgesinin anahtarı Şuşa bugün itibarıyla bağımsızlığına kavuştu. Topraklarımız işgaldan az da dolmuş. Azerbaycan Şuşa bir sene geldi. 8 Kasım 2020 Karabağ Harbi Şuşa işgalden kurtarıldı. Şuşa gibi çok önemli bir nokta Azerbaycan ordusunun kontrolüne geçti. Şuşa'nın azat olduğu günde biz bu bayrağımızın özüm önümüze koyduk. Biz de bu bayrağı uğrunda biz canlar verdik. Bazı uyanmak vaktidir. Mən deyərdim ki, bəlkə də indiki insanların xəyallarında olmayacaq bir həyat yaşamışam. Şuşa Azərbaycanın baş tacı olub. Yəni, hər bir ailədə hansısa bir insan öz övladını musiqiçi kimi yetişdirməliydi. Bu bizim kulturamız idi, mədəniyyətimiz idi. Mən özüm də Şuşanın mədəniyyətini bugünkü gündə daşıyıram öz simamda. Ancaq elə oldu ki, 30 il bundan ki, erməni işğalı hamımızın yadımızdadır. Şuşada böyük bir müharibə başladı. Yəni, bu Qarabağ müharibəsi başladı. Yəni, o dönəmdə biz 1-ci Qarabağ müharibəsinin şahidi, 1-ci vətən müharibəsinin şahidi olduq. Ermənilərin elədikləri terrorizmi gördük. Bizim evimiz məscidin önündəki binadaydı. Evimizin altında poliklinika vardı. Orada gələn oğlanların gözləri çıxarılıb yerinə papiros basıldığı, yaraların üstünü yarpaqlarla örtürdülər ki, biz düşməsin. Bir gündə nə qədər şəhid verirdisə, onları kamazların zilin arxasında vaxt olmurdu topdan, ateşdən ki, onlara aparıb dəfn eləsinlər. Bəxtiyar uşaqlığından bambaşqa təbiəti ilə, rəftarı ilə seçilən bir uşaqdır. Oğlum deyirdi ki, mama, böyüyəndə sən Şuşaya özüm aparacaq. Bəxtər sənətlərini düzəltdi, Şəmkirdə türklərin, türk sabitlərinin təlimini aldı bir ay. Təzdən bir də qayıtdı öz hərbi hissəsinə. Dedi, amma müharibə qutarandan sonra, əgər sağ gələrəmsə, özüm gələcəm. Sağ gəlmərəmsə də bayrağa bükülü tabutla dövlət sahi gətirəcək. İlmiyyətisi günü
son mesajı oldu. Yazdı ki, mam Allah'a emanet olun. Rus istikametinden döyüşe girdi. Kahramancasına döyüştü. Ağbaba yüksəkliyini aldılar. Biz de oğlum cavandı. Çok cavandı. Elə bir oğul itirmek benim için çok ağırdı. Ama ben bir oğul itirdimsə də milyonlarla insan, milyonlarla ailə sevindi. 30 yıl Erməni tapdağında kalan bizim gururumuz, milli ruhumuz, mənəviyyatımız geri qayıtdı. Ben elə bir bəxtiyarın ruhunu Şuşada qoyub gəlmişim. Çünkü 3000 şəhidin qanı oradadırsa, 3000 dostunun qanı orada axıdılıbsa, mənim oğlum heç vaxt dostlarını yarıda qoyub gəlməz. Rəhman ve Rəhim olan Allah'ın adıyla. Şuşa şəhəri Azərbaycanın çox məscidli şəhərlərindən biriydi. Şəhərimizdə 21 məscid var idi. 17-ci məhəllə məscidləri, 3 cami məscid, yuxarı və aşağı Göhərağa məscidləri, Saatlı Cümə məscidi və Əcəmlər məscidi. Müharibəyə qədər olduqca xoşbəxt bir həyatımız var idi. Yaşlar olsun ki, müharibə düşdü və Şuşa ətrafındakı erməni kəndlərindən, köylərindən, toplardan, raketlərdən şəhərə atəş açılırdı. Və təbii ki, məsələn, şəhərdəki məscidlərlə yanaşı tarixi abidələr, insanlarımız zərər görürdülər və işğal zamanında da ermənilər o məscidləri, bir çox məhəllə məscidlərini tanınmaz hala saldılar. Şuşa işğal olundu, insanlarımız doğma məscidlərinə, ibadət ocaqlarına həsrət qaldılar və biz bu həsrəti öz doğma vətənimizdə uzun illər boyunca bu kədəri yaşadıq. Bu çox üzücü və kədərli bir məsələdir. Allahın köməkliyi ilə devlətimiz, ordumuz, xalqımızın birliyi nəticəsində torpaqlarımız işğaldan azad oldu və bu böyük bir qürur. İmam Əli Həzrətləri buyurur, şəxsində olunan pisliyi unut. Çünki bu, sənin daxilində kinə, kidurətə səbəb olar. Səni əziyyətə salar. Ancaq millətin barəsində olanı əsla unutma. Unutduğun zaman növbəti faciələrə yol açar. İşğaldan öncə Şuşa şəhərində müsəlman türklərlə yanaşı xristiyanlar da yaşayırdılar. Və biz sülh, barış içərisində yaşayırdıq. Zatən türk tarixinin hansı dönəminə baxsaq, hər zaman aramızda olan azsaylı xalqların dini inancına, milli dəyərlərinə hörmətlə yanaşmışıq və bugünkü Azərbaycan da bunun bariz nümunəsidir. Bu kilsə də bu ehtiramın, bu ehtişamın sübutudur. Dünya şöhrətli Xurşudbanu Natəvan Qarabağın incisi adlandırılırdı. Mehdiqulu xanın tək varisi olan Xurşudbanu Natəvana həm də Dürr-i Yekta deyərdilər, tək inci deyərdilər. 1832-ci ildə Şuşa şəhərində dünyaya göz açmış, Şuşa şəhərinə çoxlu tövhələr vermişdir. Sənəti də dünya görüşü kimi beynəlxalq olan Natəvan, Şuşa mədəniyyətinin dünyaya olan ərmağanıdır. Baxın bu Natəvan zarə, günü bəxtim kimi qarə, gəzər məcnun təkabarə, mənim naşad olan könlüm, könlüm ey. Bu və bunun kimi bir çox musiqilərə, bir çox şarkılara yazılmış sözlər də məhz Şuşanın Natəvanına.
Şuşanın Azərbaycan üçün nə qədər önəmi varsa, Xarı Bülbülün də Şuşa üçün o qədər önəmi var. Çünki Xarı Bülbül bir tək Şuşada yetişən bir çiçək kimi tarixə yetişmiş. Şuşa xanı İbrahim Xəlil xan öz qızı Ağabəyim ağanı İran şahına gəlin etmiş. Vatanından ayrı qalmış bir Ağabəyim xanım hasret içində yaşamış. Hasret içində yaşadığı üçün şah ona bir bağ salmış. Bu bağın içində dünyanın hər yerindən bütün güllər varmış. Bu güllərin içində tək bir gül yoxmuş. Bu da xarı bülbül gülüymüş. Ağabeyim ağa bahçenin içərisinə gitmiş və güllərə baxaraq vatan bağı al əlvandır. Yox içində xarı bülbül deyə bir bayatı demiş. Daha sonralar bu bayatı bizim şarkımıza çevrilmiş ki, bugünkü gündə də biz Sarı Bülbül adıyla bu şarkını dinləyirik. Yox içində xar bülbül, vətən bağı al əlvandır. Yox içində xar bülbül, ömür sürməli dövrandır. Ömür sürməli dövrandır, səsin gəlsin xar bülbül, xar bülbül, sar bülbül, xar bülbül. Mən həyatımı iki yerə bölürəm. Şuşadan öncəki həyatım, Şuşanın azadlığından sonrakı həyatım. Ümid edirəm ki, Şuşanın azadlığı, Şuşada yaşadığımız həyatım qat-qat daha gözəl, daha mənalı olacaq. 30 yaşında Xarı Bülbül festivalı yapıldı və 30 yaşında mən direkt sahnəyə çıxdım. İlk Şuşaya gidişim sahnədə oldu. Vətən göz yaşını silməyə gəldi. Çəkmisən bilməyə gəldim. Ey Şuşam, səninlə deyib gülməyə gəldim. Gəldim ki, dərdini mənimlə bölsən, daha dərdim Sordum ki, könül hardadır, aldım bu cavabı. Heç sorma, tapılmaz onu axtarsa da insan. Şuşa deyiləndə ilk ağla gələn şəxsiyyət Üzeyir Hacıbəylidir. Üzeyir Hacıbəyli təkcə Şuşa üçün deyil, bütün Azərbaycan üçün və Türk dünyası üçün çox əhəmiyyətli bir figurdur, çox görkəmli şəxsiyyətdir. Üzeyir Hacıbəyli Azərbaycanın dövlət himninin müəllifidir. Bu cür görkəmli, bu cür dahi bir şəxsiyyətin baxın, evini vəhşilər, vandallar necə günə qoyublar, necə dağıdıblar. Mədəniyyətə qarşı bu boyda vəhşilik törədiblər. Bundan başqa, Şuşa şəhərində Üzeyir bəyin iki heykəli var idi. Biri böyük heykəl idi, xan qızının bağında. Həmin heykəli ermənilər məhv etmişdilər. Bir də mədəniyyət evin qarşısındakı büstü idi, o büstü də güllələmişdilər. Çox şükür ki, biz həmin hər iki, həm heykəli bərpa etmişik, həm də güllələnmiş büstü qaytarıb Şuşada öz yerinə qoymuşuq. Ədəbiyyat xalqın yaratdığı ən böyük varlıqlardan biridir. Xalqın bəşəriyyət tarixinə verdiyi ən böyük töhfələr həm də ədəbiyyat sahəsindədir. Azərbaycan ədəbiyyatının və xüsusilə də Azərbaycan milli poeziyasının Azərbaycan dilində saf bir bulaq kimi çağlayan Azərbaycan poeziyasının yaradıcısı məhz Molla Pənah Vaqifdir. Vaqifin yaratdığı poeziya dili dünyada ümumiyyətlə yoxdur. Bizim indi hamımızın sevə-sevə vəsf elədiyimiz Molla Pənah Vaqifin məqbərəsi həmin məzarın üstündə ucaldılıb. Şəhər işğal ediləndə çox təəssüf ki, abidəsini, məzarını erməni vandalları vəhşicəsinə dağıtdılar, yandırdılar və başa düşə bilmədilər ki, anlaya bilmədilər ki, şairin dəmirdən, betondan, daşdan olan abidəsini çürtmək olar. Könüllərdəki abidəsini çürtmək olmaz. Vaqifin Azərbaycan poeziyasındakı yerindən tərpətmək olmaz.
Xar bizdə bilirsiniz ki, nə rəmzidir? Gül isə gözəllik rəmzidir. Gül təmizlikdir, saflıqdır, ətirdir, bəzək, hər şeydir. Hissi duyğusu olan dövrlərdə gül ilə bülbül bir-birini çox sevirdilər və gül həmişə, bülbül həmişə uçub gəlib gülün üstünə qonurdu və ona çox gözəl nəğmələr oxuyurdu, mahnılar oxuyurdu. Ancaq xar kənardan baxaraq bu arı bu məhəbbətə paxıllıq edirdi. Qibdə eləyirdi, həsəd aparırdı və o da bir gün gəlib gülə ürəyini açdı ki, mən də səni sevirəm. Gül ona başa saldı ki, axı mənim sevgim var, mən axı bülbülü sevirəm və ona aşıqam. Xar isə ondan əl çəkməyərək həmin bax o dördüncü ləsəyi yeməyə başlayır və ətrafdakıların hamısı Allahdan arzu eləyirlər ki, bu gül çiçək xara qismət olmasın. Tanrı onları bir yerdə çiçəyə çevirir və bugünəcən də həmin xarı bülbülün sinəsində, həmin gülün çiçəyin sinəsində xar olan şəkildə bitir. Xarı bülbül çox zərifdir, çox incədir və gülün, çiçəyin, çəmənin, otun içində gizlənir, özün göstərmir. Onu əyilib yerdən üzmək üçün mütləq dizini yerə qoymalısan. Yəni, xarı bülbülün qarşısında dizi üstə çökürsən və o gülü üzürsən. Və 44 günlük vətən müharibəsi sübut etdi ki, həqiqətən də xarı bülbül Şuşanın simvollarından birinə çevrildi və bizim hamımızın ürəyimizdədir. Və düşmən də xarı bülbülü tapdamışdı. Ona görə də xarı bülbülün qarşısında diz çökdü və Şuşadan rədd olub getdi. Gəldim Şuşaya. Baxdım, gördüm burada. Hər şey var. Teatr açmaq üçün hər şey var. Yəni, bizim universitetin aktyorluq fakültəsini bitirənlər var. Çox istedadlı, bacarıqlı tələbələrimiz var, dərs dediyimiz. Teatr məşqləri edirdik. Rayon Mədəniyyət Evinin səhnəsində. Dostlarımla yığışıb teatr açdıq bir yerdə. Teatrın məşqlərinə başladıq. 7 il məşq elədik. Öz vəsaitimizlə, öz pulumuzla dekorlar hazırladıq. Paltarlar aldıq, hamısını. Günlərin bir günü Bakıdan, Nazirlikdən gəldilər, gördülər. Burada, yəni, dövlət teatrı açmaq olar. Əvvəlcə xalq teatrı açdılar. Bizə iki ştat verdilər, rəssam, bir də rejissor. Gözəl tamaşalar qoyduq ortalığa. Sonra Bakıdan gəldilər, Nazirlikdən gəldilər, bəyəndilər və dövlət teatrı açdılar. Dövlət teatrı açmaq üçün də bizə 6 ay məşq hazırlıq dövrü verdilər ki, 2 əsəri hazırlayın. Biz 3 əsər hazırladıq. Amma biz Yəni, onu oynamaq bizə müyəssər olmadı. Gündə bir yol hadisəsi, düşmənlərimiz ermənilər gündə yolda bizim millətdən bir adam öldürür. Biz onlar orada ola-ola içərdən məşq eləyə bilmirdik. Nə musiqi çala bilmirdik, nə məşq eləyə bilmirdik. Biz rəsmi açılış eləyə bilmədik Şuşada. Hamı kimi biz də 1992-ci il may ayının 8-də yəni şəhərimiz işğal olundu. Biz şəhəri tərk elədik. Gəldik Bakıdan məskunlaşdıq. Bakıda 1993-cü il fevral ayının 13-ü ilk tamaşamızı oynadıq. Yəni Şuşa teatrının bax bu son tarixi belə oldu. Yəni Şuşalı olmaq, mən Şuşalıyam demək çox çətin məsələdir. Hər bir millətin kim olduğunu öyrənmək üçün onun keçmişini, bu gününü, gələcəyini öyrənmək üçün onun teatrına gəlmək lazımdır. Şuşa işğal altında olanda belə bir arzum var idi. Deyirdim, ilahi, mənə ömür ver. Gedim Şuşada Üzeyir bəyin Sənsiz romansını oxuyum. Elə oradaca canımı al ölüm. Və Allah onu mənə bəxş elədi. Getdim Üzeyir bəyin Sənsizini oxudum evimin yanında qala divarının. Arzuma çatdım ilahi. Səndən xahiş eləmişdim ki, mən sənsizi orada oxuyum, mənim canımı alarsan. Amma yəni Allah mənə ömür bağışladı. Bu teatrı bizim ümumi vəzifəmizdir, borcumuzdur ki, bu teatrı sağ-salamat qaytaraq Şuşaya, Şuşada fəaliyyət göstərək. Səni hər görəndə tanımaq olmur, Aşuşam ildə bir qərinə cavanlaşırsan. Sən cavan hüsnünlə qoca dağlara, Ay aman, mehriban şəhərim çox yaraşırsan. Hər yay sənin yaylağına,
uçub gələn azad quşam, nə gözəlsən mənim Şuşam, cəlalına vurulmuşam. Bilirsiniz, mən o Şuşada birinci dəfə işğaldan azad olmaqdan sonra o memarlıq abidələrindən ancaq xarici divarları qalıb. Bütün iç tərəfləri faktiki dağıdılıb, təəssüf ki. Və birinci növ, indi mən bilirəm ki, axır illər o binalar hamısı təmizlənilir. Və onlara mütləq, bu yeni binalara mütləq yeni funksiyalar veriləcək. Məsələn, xarici divarlar qalır, amma içərisi onun yenidən tikiləcək və orada çox gözəl muzeylər yaratmaq olar və belə hal-hazırda bizdə faktlar var. Məsələn, məşhur bizim o Bülbülün muzeyi yenidən orada yaradılıb və faktiki dağıdılmış, vəhşicəsinə dağıdılmış bina yenidən bərpa olunub və həmin o ilkin üslubda. Çiçəklər açmış o qız mənim ürəyimdə yaralar saçmış, o kız benim yüreğimde yaralar saçmış. Gel, gel, gel güzelim gel, gel bir görüm seni. Ve tabii ki biz mimarlar birinci növ Şuşanın özünə məhsus olan ruhunu təbii ki, biz onu saxlayırıq və mən əminəm ki, bu işlər hamısı qutarandan sonra, bir neçə ildən sonra biz həm qədim, həm də yeni Şuşanı görəcəyik və bu Azərbaycanın ən gözəl şəhərlərindən birinə çevriləcək yenidən. Yenidən faktiki tarix təkrarlanır və yenə də dünyanın aparıcı memarları gəlib burada işləyirlər Azərbaycan memarlarla birlikdə. Görürsünüz, belə unikal şəhər yoxdur ki, onun belə 7-8 memarlıq tarixində memarlıq dövrləri olsun. Sən küçəni gezərkən baxırsan birdən 50-ci illərin bir memarlıq abidəsi, müasir memarlıq abidəsi və ya qədim memarlıq abidəsi və sən faktiki belə deyək, vaxt maşını ilə vaxt belə deyək, dövrlərdən səyahət eləyirsən. Bir memarlıq dövründən ayrı bir küçəni keçərkən ayrı bir memarlıq dövrə səyahət eləyirsən. Şuşa şəhərin təsisçisi Panaxəli xan olub. O 1750-ci illərdə Şuşa qalasını yaradıb və bilirsiniz, o dövrdən orada azərbaycanlılar yaşayırdılar. Təbii ki, azərbaycanlılar yaşayan yerdə mütləq hər məhəllədə təxminən 20-yə yaxın məscid var idi, hamamlar var idi, bilirsiniz, çoxlu bulaqlar var idi. Amma təəssüf ki, işğaldan sonra biz orada olarkən gördük ki, məscidlərin çoxsu dağıdılıb, hamamların çoxsu dağıdılıb, bilirsiniz, su bulaqların çoxsu yoxdur və indi Azərbaycan hakimiyyəti birinci növ bu memarlıq abidələri hamısını bərpa edir və bizim Azərbaycan hökuməti tərəfindən böyük proqram tərtib olunur. Orada belə vəziyyətdə olan binalar çoxdur. Məsələn, Real Məktəbi, o da memarlıq abidəsidir və o da öz vaxtını gözləyir. Bilirsiniz, Natavanın evi, ayrı memarlıq inciləri, orta əsrlər memarlıq inciləri mütləq bərpa olunacaq və mən sizi bir neçə ildən sonra Şuşaya dəvət edirəm. Yeniləşmiş, bərpa olunmuş bizim doğma Şuşamıza. Bəyan edirəm ki, Şuşa şəhəri işğaldan azad edildi.